بسم الله الرحمن الرحيم وبه نستعين. Bugünleri kadınlarımızın adına burada bayram günü, bayram meclisi teşkil olunubdu. Evvela birimize de sözümüz odur ki, kadınlarımızın bayramını təbrik edirik. Ve bir neçə kəlmə, yani mən istərdim ki, Hacı Vasım Məmmədəliyev burada böyük alimimiz, professorımız iştirak edir. O danışırdı, çünkü biz onun tələbəsiyik. Müəllimin də yanında danışmayı biraz çətindir. Məsləhət bildilər ki, bir neçə kəlmə bir söz deyək. Mən keçmiş tariximizə nəzər salanda biz bilirik ki, qədimən qadına münasibət tamam müsbət olmayıb. Yəni tarixi keçmiş qədim dövrlərə biz nəzər salsaq, həm müsbət münasibət olub, həm də çox mənfi münasibətlər də olub qədimlərdə. Misal üçün, Yunanistanda belə bir adət olub ki, onlar deyirlər ki, qadına kişi hakimdir. Qadın gərək kişiyə tabi olsun. Spartada deyirlər, belə bir misal, pis misal var idi, yəni qədim dövrlərdə. Belə bir pis misal var idi, deyirdilər ki, qadının tükü uzun olar, ağlıqsa. Romalılar deyirdilər ki, qadın amma yemək içməklə məşğul olmalıdır. Danışıb gülmək ona qadağandır. İngiltərədə deyirdilər ki, qadının müqəddəs kitab oxumağa ixtiyarı yoxdur. Hindistanda belə bir pis xanım var idi, qadının sahibi rüyadan geçseydi, deyirdilər ki, 40 gün onun həyat yoldaşı, 40 gün ixtiyarı var yaşamağa. Hətta Buddadan onun tələbəsi anam da soruşur ki, biz qadınlarla necə rəftar edəyik? O deyir ki, qadınlar biri ilə ürəklə danışırlar, biri ilə dillə danışırlar, biri ilə də əməllə. Çin nəzəriyyəti var idi, o belə yazır tarixdə ki, bir zaman qız uşaqlarını, tezə yeriyən qız uşaqlarının ayağının altını isti dəmirlər bağlayırdılar ki, qızlar şikəst olsunlar. Misirdə Nil çayı dayaz olanda götürüb bir dənə qız uşağını qurban verirdilər ki, çaya atırdılar ki, çay qalsın. Hətta Hicazda, diri-diri İslamdan əvvəl cəhaliyyət dövründə Hicazda diri-diri qız uşaqlarını torpağa bastırır. Yəni ki, qadına münasibət keçmiş qədim tarixlərdə bələnciyinə pis halları olub. Yalnız İslam, Qur'an, Peyğəmbərimiz İslam dini gələndən sonra Qur'anda qadına yüksək qiymət verildi. Yüksək, gözəl qiymət verildi. Və həmin o uşaqları ki, qız uşaqlarını diri-diri bastırardılar torpağın altında, həmin qanun ləğv oldu və Quranda ayə vardı ki, bu işlə məşğul olanlar qiyamətin günündə cavab verəcəklər. Hətta Peyğəmbər əleyhissalamdan soruşurlar ki, çünki biz bilirik ki, İslam dinində qadının dövrü üç dövrə bölünür. Qızlıq dövrü, gəlinlik dövrü, yəni ərə gedən dövr və bir də analıq dövrü. Və İslamın bu üç dövrdə qadına verdiyi ən gözəl, ən böyük qiymət elə Qur'an-ı Şərifdə Peyğəmbər Əleyhissalamın hədisləri ilə bizə çatmışdır. Misal üçün, İslam gələndən sonra Peyğəmbər həm ayə nazil oldu, həmin o pis adət ləğv olundu və Peyğəmbərdən sual edirlər ki, ilk dəfə behişdə kim daxil olacaq? Peyğəmbər buyurdu ki, ilk dəfə behişdə şəhidlər, körpələr və cəhaliyyət zamanında diri-diri qızlar ki, nahaqdan torpağa bastırılır, yəni onların hüquqlarını müdafiə edir İslam, Qur'an, Peyğəmbərimiz ki, olan ki, nahaqdan diri-diri torpağa bastırılır, onlar ilk dəfə behişdə gedənlər onlar olacaqdır. Və Peyğəmbərimiz Həzrət Rəsulullah digər bir rivayətdə buyurur ki, hər kəsin övladı birinci uşağı, qız uşağı olsa, ona behiş müjdəsi verilir. Həmin şəxs behişdə gedəcək. Bazardan evə gələndə bir hədiyyə alırsa, oğul da var, qız da var evdə, oğlan uşağı da var, hədiyyəni birinci qız uşağına verməlisən. İslam o qədər, yəni onun qiymətini qaldırdı ki, həqiqətən qadının qiymətini, sonra onun ərə gedmək gəlinlik dövrü var. Burada da İslam qadının ərə gedmək gəlinlik dövründə də ona böyük qiymət verdi. Necə? 5 dənə böyük xüsusiyyət onun üçün ayırdı. Birinci o idi ki, ərə gedən
adına buyurur ki, birinci izdivat, yani ki mecburi görev olmamalıdır. Yani o kız özü de istemelidir. Zorla onu ərə vermek, hatta kevin dokunsalar onun için batildir, düzgündür. Ərin de batildir. Yani görev izdivatda kadının öz razılığı olmalıdır, özü de istemelidir. Mecburi onu ərə vermek olmaz. İkinci, kadın ona çatan yetişen irsdən, yani ki, istifadə eləyə bilər. İxtiyarı var ki, ona yetişen irsdən istifadə eləsin. Çünkü o vaxt qədimlərdə Fransa'da, yani ki, belə bir qanun var ki, kadın irsdən istifadə eləməyə onun ixtiyarı yox idi. O, həmin irsdən istifadə eləyə bilər. Üçüncü də budur ki, kadının dini və dünyavi arzularını, onun həyat yoldaşı, yani əli, dini və dünyavi arzularını göyə təmin eləməlidir. Dördüncü də budur ki, onun sahibi, yani əli, kadını nə evdən eşikdə məcburi işlədə bilməz. Beşinci də budur ki, kadının ixtiyarı var ki, uşağı ki süt verir, o istəsə, yəni sahibindən o süt verməyin əvəzini almağı istəsə istəyər. Üçüncü də budur ki, onun İslamda kadının analıq dövrü var. Analıq dövründə, yəni biz hamımız bilirik ki, bu məşhur bir kəlamdır. Peyğəmbərimiz buyurub ki, analar cənnət anaların ayağının altındadır. Həqiqətən də ananın qiyməti böyüdür. Peyğəmbərimiz əleyhissalam dəfələrlə tövsiyələr eləyirdi ana haqqında. Mən bir kiçik hədis danışım, yəni bu ana ilə əlaqədar, çünki bu qadınlar günüdür, qadınların adına təşkil məclisi. Ona görə burada yəni anadan danışsak daha xoş olar. Bayramımız mübarək olsun. Hoş gəlmişsiniz. Ananın əzəməti böyükdür. Ana İslamda biz bilirik ki, qadın cəmiyyəti tərbiyə edəndir. Qadın cəmiyyəti insanları tərbiyə edir və qadın tarixi yaradanı yaradır. Qadın, yəni ki, ata, ana öz övladını tərbiyə edir. Həyat yoldaşı, sahibini, bacı, qardaşını tərbiyə edir. Və qadın, ana tarixi yaradır. Tarixi kişilər yaradır. Amma qadın tarixi yaradanın yaradanıdır. Biz bilirik ki, Məkkə ziyarətində, hacılar Məkkə ziyarətində gedir. Biz bilirik ki, Məkkə ziyarətində neçə müqəddəs yerlər var, ana adı ilə bağlıdır. Məsələn, Qur'an-ı Şərifdə hər hansı bir müqəddəs peyğəmbərdən söhbət gedirsə, mütləq onun müqabilində onunla yanaşı, böyük müqəddəs bir qadından söhbət gedir. Misal üçün, İsa peyğəmbər ən müqəddəs Ulu-Əzm peyğəmbərlərdəndir. Onlar əgər söhbət gedirsə, mütləq İsa ilə yanaşı onun anası müqəddəs Məryəmdən söhbət gedir. Özlə, onun müqəddəsliyini Qur'an 34 yerdə Məryəmin adını çəkir. Bu da qadının paklığını, iffətini, Allahın birliyini, Peyğəmbərin onun tərəfindən göndərilməsini bildirir. Və yaxın ki, Həzrəti İbrahim Peyğəmbərdən Qur'an danışır, yenə də orada görürsən ki, Hacərin adını çəkir. Hacər, yəni ki, biz Həcər deyirik, amma Hacərdir. Yəni onun adı Hacər İbrahim Peyğəmbərin həyat yoldaşıdır. Gətirir İsmail ilə, yəni oğlu ilə Hacəri qoyub həmin səhrada və o ananın oğluna olan məhəbbəti hamınızı eşitmişsiniz, orada zəmzəm suyu vardı. Yəni o ana uşaq üçün su axtarır orada. Uşaq susuz olur, ana gəlir iki dağın arasında, Mərvə dağı ilə Səfa dağın arasında görür, işıqlı görür, hələ bir su var, gəlir görür, su yoxdur. Görür, görür, o biri dağda. Şıxlı su bilir, 7 dəfə şot edir. Uşaq ayaqlarını yerə döyür, yerin altından su çıxır. Deməli, o həmin gəlir görür, uşağın ayağının altında bulaq qaynayır, su çıxır, deyir zəmzəm əvranı dindir, yəni dayan-dayan su dayanır, axmır. Və binlərlə insanlar Məkkəyə gedirlər və Məkkədə o bir əmaldır ki, Səfa ilə Mərvənin arasında bütün hazlar hamısında şok edirlər, yəni baxırlar. O ananın hərəkətini, ananın övladı olan qayıtısı bir daha Allahın evində, yəni ki, bütün insanlar orada ziyarətə gəlirlər,
orada ana ilə də bağlı əmallar vardır ki, onun müqəddəsi ilə. Biri də budur ki, heç bir məsciddə insan dəfn eləmək qadağandır. İnsanı məsciddə dəfn eləməzlər. Heç bir imamı, peyğəmbəri məsciddə. Amma gör nə qədər İsmail anası Hacərin Allah yanında nə qədər əzəməti var idi, onu hərəmdə dəfn edirdi. Məkkədə ən böyük məscid, Məkkədə hərəmdədir ki, Hacəri orada dəfn edirdilər. Odur ki, yəni mən qısa olsa bu sözləri burada danışdım. Bu məclis təşkil olunurdu, bizim Azərbaycan qadınının da çox böyük əzəməti vardı və Quran da buyurur və bir valideyn ehsana, ata-ananızın haqqında ehsanlar, yaxşılıqlar edir. Hər bir insan həyatda hər hansı bir işi görürsə, onun mütləq, yəni Allahla özü arasında mütləq onun bir gözəl işi olmalıdır ki, ona nəzat versin. O həmin gözəl iş bəlkə valideynlə bağlı olsa, ana ilə, ata ilə, ana ilə bağlı olsa, onun heç bir qiyməti yoxdur. Üç nəfər yoldaş olur, ona çıxırlar səyahətə, bir dağın üstündə bəlkə tufana düşürlər, yağışa düşürlər, bir mağara tapırlar, girirlər mağaraya ki, həmin yağışdan qorusunlar. Bəlkə tufan olur, tufan gəlir, o həmin mağaranın qapısının ağzına bir dənə qaya vardırır. Salır, bura qalır, buradan çıxa bilmirlər. Güclər çatmır ki, o qaya parçasını uzaqlaşdırsınlar, qalırlar. Orada bir-birlərini deyirlər, biz burada qalacaq və acından burada öləcəyik, çıxa bilməyəcəyik mağaradan. Gəlin belə eləyək, üç yoldaş olur. Kim Allahla öz arasında elə bir yaxşı iş görübsə, burada o işi danışsın və Allaha and versin, o gözəl işə Allah bəlkə bizə o yolla necat verər. Yəni, yaxşılıqla insan dağı yerindən oynadar. Odur ki, birinci yoldaş deyir ki, mən bir nökər işlidirdim. Nökərin haqqını kesmişdim. Nökər artıq eləyib, məndən gedmişdi. Mən peşiman oldum, getdim o nökəri tapdım, onun haqqını ödədim, ondan halallıq aldım, razılığını aldım onun. Əgər mənim bu əməlim heç kim bilmir. Allahın xoşuna gəlibsə, bizə bu mağaradan necat versin. Gördülər o sözü deyəndən sonra, həmin qaya parçası bir az aralandı, işıq düşdü mağaraya içində. İkinci dedi ki, mən öz əmin qızı ilə nişanlı idim, bizim əhdimiz kesilməmiş, kebirimiz. Çünki biz bilirik ki, İslamda, yəni hükümət ilə zaks deyirlər, amma əhd kebin vacib ki, o halalıqdır, dinin, peyğəmbərin, İslamın xətti ilə mütləq bu olmalıdır. Deyir, mən əmin qızı ilə nişanlıydım, istədim ki, onu ilə yaxınlıq eləyim. Birdən yazma düşdüm ki, bizim əhdimiz oxunmayıb, kebimiz oxunmayıb, həramdır bu iş. Ona görə mən bu işi əmələ götürmədim. Gəldik, biz əhd oxuturduq, kebini oxuturduq. Ondan sonra halal oldu birbirimizə. Amma mən istəsəydim, əhdi oxunmamış da ona yaxınlıq eləyərdim. Mən qorxdum Allahdan bu işi görmədim. Əgər Allahın xoşuna gəlirsə, bizə biraz burada necat ver. Gördülər, həmin qaya parçası biraz da aralandı. Mağaraya biraz ışıq düşdü. Üçüncü dedi ki, mən çobana qoyun saxlayıram. Amma bir adətim var. Hər gün səhər mən süt ki sağıram qoyundan, birinci payı anam üçün aparam. Aparmam, anama süt verirəm. Sonra o süt aparam, saxlayam, ya neynirəm. Birinci, bir gün də deyir, anam üçün mən süt götürmüşdüm. Gəldim, gördüm ki, anam yatıb səhər səhər. Mənim ürəyim gəlmir ki, anamı yuxudan durmuzum, deyim ona ki, süt götürmüşəm, incidərəm onu. Sütü də qoyub gedmədim ki, bu da bir ədəbli olar ki, anam aylar görə süt var, mən gedmişəm. Əlimdə süt qabı, içində süt yəni, diyandım anamın başının üstündə. O qədər gözlədim, mən ki, özü yuxudan ayılsın. O qədər gözlədim, anam yuxudan ayılandan sonra mən onunla görüşdüm, o sütü də verdim ona. Əgər mən bu hərəkətim Allahın xoşuna gəlibsə, bizə bu mağaradan necat versin. Deyir, bir də gördülər ki, o qaya parçası tamam götürüldü. Və yol açıldı bunlar bayrağı çıxmalar. İndi ana məhəbbət elədi, neyin ki qaya parçası? Dağı da yerindən oynadar. Çünki biz bilirik ki, ən müqəddəs şeylər ana ilə bağlıdır. Torpaq da, Quran da buyurur, və minha xələqnakum. Sizin ananız torpaqdır. Torpaq da ana torpaqdır. Vətən də ana vətəndir. Cənnət də ananın ətri ilə müəttər olur. Ananın ətri ilə ətirlənibdir. Ona gördü Peyğəmbərimiz Əleyhisselam qadına yüksək qiymət verirdi. Və bizim Azərbaycan qadınları, həm dünyadan gedənlər, onların ruhları şad olsun. Bizim də Azərbaycan qadının öz xüsusi, yəni yeri vardı. Naxabanlarımız, məhsədlərimiz, həcərlərimiz, nigarlarımız, aləmşah beyimlərimiz, ağa beyimlərimiz, tazlı beyimlərimiz, bəhruzə hatunlar, qadınlarımız. Onların simasında bugün qadınların adına təşkil olunmuş meclis, dünyadan gedənlərə töhfədir, onların şəkilləri burada vurulub.
olağan ruhlarına bir duadır, ihtiramdır. Bu meclisin en birinci, en birinci, en güzel hususiyetinden ibaret ki, dünyadan gedenlerin nişanesi var burada. Olağan eksi, adları burada yazılırdı. Biz eğer keçmişimizi, geçenlerimizi dertini bilmesek, onlara dua koymasak, onları yad edemesek, onda bizim birbirimize olan ihtiramımız da belki, ben diyelim belki de yalanlar olur. Ama bizim kökümüz, keçmişimiz hemşe gözümüzün kabağındadır ve hal hazırda olan bizim aziz, ben de adlarını bilmirəm, aziz kadınlarımız, analarımız, sizin adınıza ki bu meclis teşkil olunur, sizlere sayıdan söz gözləyirik. Ümumiyyət danışırız, biraz başlatmış zamanımızı yer çatırsınız. Ve sizin bayramınızı bir daha təbrik edirik. Allah size en aziz nimet, can sağlığı ve uzun ömür əta eylesin. Ve selamu aleyküm ve rahmetullahi ve berekatuhu.